İki güzel bluz, iki güzel şalvar seçtim. Ve düşünürüm ki her birinizin beğeneceği çok güzel bir model olacak bu şalvarlarımız. Böyle Palazzo Forum'a da çok güzel şalvarlar gelip boyuma. Gelin size tek tek təqdim edin bu güzellikleri. Enli Palazzo şalvarlardı. Krep materialdan, Mislilium brandindən. Arxa hissəsi gördüyünüz gibi bel rezinli. Özü də raskrişonlu kloş modellərdir. Beji və qarası. İkisi də ayrı ayrılıqda çox gözəl. Belə bir şalvarlardır. Bel rezindir, dartılandı. Açılan bir formadır. Kombin etdim nə ilə? İki gözəl bizim sevilən koftalarımızla veçerni stildə. Belə bir ipəkdən bluzlarımız var. Bax belə qarası və beji. İkisi də bir-birindən gözəl kofta modelləridir. Veçerni stil yarada bilərsiniz. Əslində rozalar qarada qaradır, bejdə bej. Mən isə rənglərin yerini dəyişdim. Daha belə bir şık görüntü yaratmaq üçün belə bir gözəl look hazırlaya bilərsiniz. Hər bir yerə seçim edə bilərsiniz, özəlliklə çıxışlara. Rozalar isə həm yaxada, dəbdədir, boğazda istifadə edə bilərsiniz. Həm də eyni zamanda kəmər kimi beldə istifadə edə bilərsiniz xanımlar. Belə də belə yığıb, beldə də istifadə edə bilərsiniz. Eynisinin bejini də göstərim. Belə gözəl kofta modelləridir. Çox elegant, aristokrat, sadə və şıq. Sözünün əsl mənasında sadə və şıq. Gözəlliklər podiumda çox dəbdədir bu il. Bax belə kombinlər edə bilərsiniz. Həm içə sala bilərsiniz, həm üstə ata bilərsiniz. Rozanı da eyni qaydada həm boğazda gül kimi, sep kimi istifadə edə bilərsiniz və eyni zamanda da kəmər kimi belə toplayıb istifadə edə bilərsiniz. Bax belə. Bu forum görüntü yaradacaq. Gözəl bir forumdur. Yaxından görməyə hər birinizi butikə dəvət edirəm. Podium gözəlliklərlə aşıb daşır və hər birinizin yolunu gözləyirik. Bax belə gözəl. Gözəl, özəl geyimlərlə.